Niye şagirdlerin duymurlar seni? Gül kimi dersinde ses edirlər. Mən sevən əllərə, mən sevən gözə, mən sevən ürəyə qəst edirlər. Ağzı yanmışların, yoxdur xəbəri. Mən sənin önündə lal dayanıram. Dəftərə qırmızı düzəliş kimi, varaq yanağımda al dayanıram. Adım tək, dərsimi əzbərləyərəm. Sevgi baxışına boyanmaq üçün. Ömrümü, günümü qurban verərəm, şagird tək önündə dayanmaq üçün. Vaxt axır, şagirdlər duymurlar səni. Gör necə qıyırlar kövrək səsinə. Hardan bilsinlər ki, həsrət qalmışam 45 dəqiqənin bir dəqiqəsinə. Səhvdir misalları, məsələləri, dərdinə artırıb yüz eləyərlər. Ölürəm mən sənin üçündən ötürü, verdiyin beşlərə naz eləyərlər. Tabaşır ləsəkli çiçəyərlərin löfənin üzündə kəpənək olar. Dəsmala bənziyər göyçəyərlərin bir oğlan balanı bələmək olar. Misra dodaqların yorular hərdən, saçların pırtlaşar, əllərin əsər. Bir gözəl, bir göyçəy oğlumuz olar, bu dəcəl qızların səsini kəsər. Niyə şagirdlərin duymurlar səni? Gül kimi dərsində səs eləyirlər. Mən sevən əllərə, mən sevən gözə, mən sevən ürəyə qəst eləyirlər. Qəşəm Nəcəfzadə, şair, əməkdar mədəniyyətçisi. Çay yoxsa qəhvə? Çay. Çünki çayla elə bilirəm ki, mənim bir keçmişim bağlıdır. Çaya da çox bağlıyım. Yəni, anam mənə çay verib, həyat yoldaşım mənə çay verib, qızım mənə çay verib, ona görə. Ən başlıcası anam. Anam mənə həmişə çay verir. Çay anamın xatirəsidir. Avtobus yoxsa təyyarə? Avtobus. Avtobusda mən gəncliyim yaşayır. Tələbə vaxtı avtobusdan gedib gəlmişəm. Orada xəyallara dalmışam. Avtobus yolu mənə tanıdır. Avtobus əziyyətlərlə mənə tanış eləyib. Çala çıxırlarla mənə tanış eləyib. O çalalar, o çıxırlar, o talallar mən doğmaca vətənim olub və avtobus getdikcə yolun qırağındakı iyid ağaçları, insanlar, qoyun oturan insanlar, qoyunlar, quzular, keçilər, qazlar, ördəklər. Silsilə bir xatirə, ona görə avtobus. Qarlı yoxsa günəşli hava? Qarlı. Günəş olanda açığı deyim də, mən kədərlənirəm. Mən səbəbini bilmirəm. Çünki günəş olanda atam qoyuna gedərdi, yəni evdən çıxardı, işə gedərdi, anam tarlaya gedərdi. Amma o qarlı havalar bizi bir süfrəyə daha çox yığardı. Mən evimizdə yediyimiz o süfrəni çıxdığında bilmirəm ki, hamımız bir süfrənin başındaydıq. Yəni qarlı havalar bizi bir evə yığırdı. Qardaşlarımla balaca vaxtı başayaq, bir yorğanda yatardıq, o yorğanı dartışdırardıq. Qar bizi evə yığardı, günəş bizi dağıdardı. Ona görə qarı mən çox sevirəm. Köçəri yoxsa oturaq? Köçəri. Mən tərəkəmə. ASTV-də tərəkəmə veriliş aparırım. Çünki o tərəkəmə deyəndə bəzən belə başa düşürlər, tərki vətən, güvəki yurdu tərk edir. Amma Çingiz Aytmatov deyirdi ki, tərəkəmə sözünün mənası türk mənəm deməkdir. Biz 7 dəfə dağa köç gedərdi, 22 dənəm tərəkəməyəm, Kəlbəcər yaylaqlarına gedərdi, 7 dəfə düşərdik yurda. Amma o yurtları bilirsən, o 7 yurdumuzu bilirsiniz, necə qoruyardıq. Göz bəbəyi kimi. Kimin həddi nə idi, gələ bizim yurdumuza düşə. Kəlbəcərdəki yurdumuza. Təsəvvür edin ki, biz 78-ci ildən bəri mən. Kəlbəcərə getməmişdim, amma tərəkəmə verişini birin Kəlbəcərdə çəkdik. 78-ci ildə qoyub gəldiyim o yurda qayıtdım. Anam yük altılarına mitil, yorğun döşək, fərmə şiğanda o lay daşlar gətirmişdi.
sal daşlar. Gittim o daşları ben indi gördüm. 2022'de gittim gördüm avgust ayında. İlecede dururdu. Daşlar adını yazmışam İlecede dururdu. Her yurtta adımız durur. Onu gördü biz yurt sevenik. Anam o gitti oymak yurda düşende, oymağa düşende. Alaçı kurmaktan ötürü en yakşı yeri seçerdi. Atam da istenerdi. Anam güllü çiçekli yerleri seçerdi. Biz yurt sevenik, torpaq sevenik. Tərəkəm olsa da, torpağımızı hiç kese vermərik. Keçmişə dönmək, yoxsa gələcəyə getmək? Bir keçmişə tapancayla atəşəsən, gələcək səni topatda olacaq. Gələcəkdə bilmirəm nə vardı, xəbərim yoxdur. İndi də bir andı da, sizlə görüşdük, bir dəqiqənin içində hər şey keçmişə gedir. Mənim yazılarım, yaradacağım ən çox keçmişlə bağlıdır. El, ova, kənd, kəsək, ata, ana, torpaq, insanlar, tələbəlik. Mən keçmişdən daha çox qidalanırım. Bir, mənim haqqımda bir yazmışdılar ki, Qəşəm Nəcəfzadə xatirələrindən elm yaradır. Mənim keçmişim elmdir. Keçmişim kompasdır. Keçmişim gələcəkdir. Gələcək, keçmiş həm də gələcəkdir. Bilirsiniz, bax görürsünüz, 20-ci əsrin əvvəli, 20-ci əsrin sonu 20-ci əsrin əvvəlinə oxşuyurdu. Erməni müsəlman davası, yəni Azərbaycanlılar torpaqlarımızı işğal eləməsi düşmənləri, qazetlərin çox çıxmağı, partiyaların çox olmağı 20-ci əsrin sonunda deyil idi. Demək, biz nə qədər gələcəyə gedəcəksə, yenə gəlib keçmişə çıxacaq. Keçmiş bizim xəzinəmizdir, belə. Ət yoxsa tərəvəz yemək? Əti çox sevirəm. Niyə? Mənim qanım birinci qrupdur. Balığı çox sevirəm. Tərəvəz də çox sevirəm. Məsələn, ilk ibtidai insanın qanıdır da. Bizdə ovlamaq, balıq yemək, vəhşi heyvan, heyvandakı çöl quşları, dovşan. Bu yeməkləri çox sevirəm. Ona görə ki, qanım ikibtay insanın qanıdır. Əlbəyaxan yoxsa silahla? Heç bir. 64 yaşım var. Hələ indiyənə qədər bir adama şillə vurmamış. Belə. Heç biri. Can sağlığı yoxsa var dövlət? Can sağlığıdır, əlbəttə. Baxsiyomadır ki. Yad planetli ilə rastlaşsaz, qonaq edərdiniz, ya qonaq gedərdiniz? Getməzdim, qonaq eləyərdim. Getməzdim. Mən yer kürəsini çox sevirəm. Yer kürəsini çox sevirəm. Yer anamızı da bilə. Birlikdə, yoxsa tək başına işləmək? Birlikdə. Yazıda tək işləyirəm də. Bu həyatda işləməncə həyat yoldaşım. İşləməyə xoş deyirəm. Çünki o nə edirsə düz deyir. Dostlar, yoxsa qohumlar? Dostlar da, qohum olsa qohum da. Amma dostlar daha yaxşıdır. Musiqi, yoxsa rəsim? Musiqi. Musiqi, ümumiyyətlə, səsləri mən çox sevirəm də. Təbiətin səsini, su səsini, deyək ki, quşların səsi, küləyin səsi. Mən, məsələn, biz İmişli olanda, İmişlidə, biz dəmir yol vağzalına yaxın qalırdıq. Saat 3-də Bakı-Yerevan qatarı gedirdi. O qatarın fiti və onun reslədəki ayaq səsləri mənə yuxu gətirirdi. Bu səsi idi. Firmada atam çoban idi, firmamız var idi. Orada bir buruq var idi. Bizim evimizdən bir 200 metr aralı. Buruq gecə səhərəcan oluyurdu. O mənə yuxu gətirirdi. Bir itimiz var idi, çox qayıbanə şəkildə hürürdü. Onun səsini indi onu da bilmirəm. Hətta ona bir hekayə də yazmışam, onun səsini.
ilə qəribə hürürdü, ilə qəribə. Onun boğazında ilə səslər var idi, ilə qaynadırdı, ilə belə o bizim o səsdir. Onu da bilmirəm. Gecə yoxsa gündüz? Gecə. Mən gecəni çox sevirəm. İnsanlar gecə dünyaya gəlirlər. Amma çox da çox vaxtda gecə dünyasını dəyişirlər. Gecə sirli bir aləmdir. Gecədə bütün yaradıcılıqlar gecə olur. Amma gecə mən təkcə gecə ayrı adam oluram, gündüz ayrı adam oluram. Bu bəlkə də başqa planetlər məni idarə edir. Mən bir rus dilində Moskvada kitabımda çıxıb gecə adamları. Adamlar gecə başqa cür olurlar. Onlar tam gecə düşündüklərini heç vaxt gündüz düşünə bilməzdir. Ona görə də ən gözəl əsərləri gecə yaradırlar. Uşaqlar da gecə dünyaya gəlirlər, səhərə yaxın. Ən çox onda doğulurlar. Belə. Ox yay yoxsa tüfəng? Yay. Yay qalır da məndə, o çıxıb gedir. Tüfəngi də istəmirəm. Ümumiyyətlə, silahı istəmirəm. Yay kimi dartılıb, ox kimi süzür. Ümumiyyətlə, torun dönmüşsürəm. Məsələn, Füzuli deyir ki, qaşların yaydı, kipriklərim oxdu. Müzganları açırsan sinəmə, sinəmdən səslər gəlir. Bilmirəm diliklər nalə, yoxsa peykan dər peykanə. Yəni, deyir, bilmirəm, ürəyin səsidir, qışqırır, yoxsa qabaq gedəndən, ox gedən içəridə toxuşur onların səsidir. Yəni, səs eləyirlər. Mən yaş. Yayam da mən. Yay, nə qədər mən fikirlər, diyorlar, atıram. Baxışlarım yaydan atılır. Şiirlərim yaydan atılır. Diyorlarım. Belə. Foto yoxsa video? Foto. Foto əbədi bir yaddaşdır da qalır. Videoda mən cizgiləri görə bilmirəm. Tez keçir. Foto o anı tutub saxlayır da. Bizə bir video verələr, bir adamın bir videosunu verir, bir də fotosunu verirlər. Fotosunda daha çox adamı kəşf eləyərsən, nəinki videosunda. Şərq yoxsa qərb? Mənim şeirlərim formaca qərbdir, məzmunca şərq. Bunu qəsdən eləmişəm ki, mən sərbəst şeirlər yazıram. Ona görə də xaricdə 18 kitabım çıxıb, cəmi 40 kitabım çıxıb. 18-i xarici ölkədə çıxıb, ona görə ki, formaca qərb olmuşam. Bu olmuşam, yox, elə özüm mən elədim. Özüm yaranışım belədim, bunu istəməyim mən deyil. Amma məzmun şərqdir də. Kitab oxumaq yoxsa film izləmək? Kitab oxumaq daha çox imkanlar verir. Kitabı təkrar bir də qayıdıb oxuya bilərsən. Amma film keçdi, getdi. Amma film poeziyaya daha çox yaxındır. Çox filmə baxanlar yaxşı əsərlər yazırlar. Film sənə şiir yazmaq gəlir. Çünki şair də bir növ rejissordur. Bayaq da dedim görüşdə, mən şiirlərimi rejissoruyam. Mənim şiirlərimin quruluşu var da, arxitekturası var. Sən birdən görürsən ki, birinci illər uzun misralardır, sonra gödək misralardır. Belə baxanda armud istəkan, misraların düzülüşü. Və minara, məsəlçün, belə də. Göyün üzü yoxsa suyun dibi? Çox qəribə sualdır, suyun dibi. Amma biri seçməliyəm də. Göyün üzü. Biz həmişə göyə baxırıq da. Deyirik ki, Allah göydə də. Məsələn də göydə deyil. Bəlkə də bizdən aşağı. Amma nicatımız göylərdir də. Əlimizi göyə açırıq. Bax, minaradır. Bunlar iki minaradır. Bu da kümbəzdir. Görsəm, insan minaranı insana bax, yaradırlar. Onun ki, göyləri çox sevirəm. Göylərin ilə vaxtları olur ki, bir rəsm əsəridir də. Xüsusən, güneş qürub edəndə.
Məsələn, günəş çıxanda çox maraqlıdır, bir də batanda daha çox maraqlıdır. Ot tutub qırmızı ateşlə yenə yandı Üfüq. Abbas Səhhətin şiiri var. Məsələn, bilə biləyən ki, Üfüq ateş, günəşi top kimi atır. Alov çıxır, qızarır. Gəlir, gün doğandan çıxır, gün batanda həmin top düşür aşağı, yenə qızarır. Üfüq günəşi atmazsa, gedib o zada düşməz də, batmaz. Belə şair təsəvvürdür əlbəttə. Dağlar yoxsa dənizlər? Dağları çox sevirəm. Çünki mənim içim dağlarla çox bağlıyam. Dağlar da bir sirli bir şeydir. Deyir insan insana, dağ dağa rast gəlməz, insan insana rast gələr. Dağlar dağı mən şair kimi görürəm. Mənim nəzərimdə dağlar nəfəs alır. Amma dağlar da haqsızdır da. Nə mənada? Dərənin torpağını əlindən alıb, özünü dağ eləyib, indi dərəni saymır. Dərə torpağın geri istəsə, dağ dağ olmayacaq. Dərə bir cümlədir, dağlar sənida. Dərələri cümləyə bənzətmək olar. Dağlar da onda bir nidadır. Dağlar nəfəs alır, bəli. Dağlar tüstülənir. Belə. Uzaqdakı yaxın, yoxsa yaxındakı uzaq? Yaxınlıqdakı uzaqlar, yoxsa uzaqdakı yaxınlar? Yaxınlıqdakı... Yox, uzaqdakı yaxınlar. Uzaqdakı yaxınlar. Yəni bunu seçərdim də belə. Uzaqlarda şəkillər yaxşı çıxır. Uzaqlar həm də poetik bir misradda uzaq. Məsələn, nə mənada? Mən elə bilirəm ki, uzaqlarda ölüm olmur. Ölüm elə yaxınlıqda olur. Ta ki, gəlir mən öz kəndimizdə öləcəyimsə, məsələn, əcəlim çatırsa, ta ki, Amerikaya gitsən, bəlkə ölmürəm. Elə bilirsən ki, sən ölüm... Əcəldən qaça bilirsən də, əcəli qoyursan burada, çıxıb gedirsən. Uzaqda ölüm olmur. Yox, uzaqlarda ölüm yoxdur da. Ölüm yaxınlıqlardadır. Uzaqlar təmizdir, safdır. Uzaqlar sözü poetikdir. Mən sizə Qafqaz TV-ni izləyirəm. Həmişə izləyirəm və sizin Qafqaz TV yeni bir xətt. Çünki İltən müəllim yeni bir insandır, yeni bir dünyanın qədim insanıdır. Çox maraqlıdır, mən 80-ci ildə, 80-ci illərdən bugünə qədər televiziyada iştirak edirəm də. Mənim üçün çox maraqlıydı və mənim içim də elə bir ki, silkələndi, beynim səyridir və o suallar da məni oyatdı və məndə xeyli bir irəlləmə oldu və bəzi şeylər haqqında düşünmək haqqında. Siz düşünməyi mənə məşgil etdirdiniz və bu düşünməyi məşgil etdirəndə mənə. Mən qan devranım yaxşılaşır. Bilsəmi, insan düşündükcə beyin qan devranı yaxşılaşır. Həm o işıqlar, həm kameralar, həm siz, sizin qəribə suallarınız insan orqanizmdə müəyyən bir enerji əmələ gətirir, oyanma əmələ gətirir, düşünmək oyanması. Və qan devranı yaxşılaşır, hüceyrələr qidalanır, sən təzələnirsən, yenilənirsən və sizin suallarınızı mən yeniləndim.